Ümumiyyətlə belə bir məntiq var, belə bir qayda var ki, bir insan hansısa bir elm sahəsi haqqında danışırsa, kiməsə məlumat verirsə və o elm sahəsində qarşı tərəfə düzgün bilik ötürmək istəyirsə, düzgün məlumat vermək istəyirsə, mütləqdir ki, özü o sahədə mütəxəssis olsun, özü o sahədə, yəni peşəkar olsun. Əgər özü o sahədə mütəxəssis olmasa, peşəkar olmasa, o sahəni kamil bilməsə, qarşı tərəfə yanlış məlumat verər, qarşı tərəfi yanlış istiqamətləndirər və nəticədə də qarşı tərəf həmin elm sahəsində nəsə nəticə əldə edə bilməz. Məsələn, adicə biz götürək bir tibb sahəsində. Əgər bir həkim öz sahəsində mütəxəssis olmasa, öz sahəsində elmi kamil şəkildə bilməsə, yəni tibb sahəsini kamil şəkildə bilməsə, o nəticədə xəstəni düzgün müayinə edə bilməz və xəstəni düzgün müalicə edə bilməz və nəticədə xəstəyə həm maddi, həm də mənəvi zərər vurmuş olar. Biz bunu təhsil sahəsində də misal çəkə bilərik. Məsələn, bir müəllim öz peşəsində, öz sahəsində əgər kamil biliyə sahib olmasa, mütəxəssis olmasa, tələbəyə, şagirdə kamil elm verə bilməz və nəticədə də o tələbəni yanlış yola istiqamətləndirmiş olar. Eyni zamanda hüquq məsələsində, mühəndislik məsələsində, yəni hər bir sahədə əgər kim öz sahəsinin mütəxəssisi deyilsə, peşəkarı deyilsə, qarşı tərəf onun haqqında ona hər hansı bir məlumatı versə, o onu asanlıqla qəbul edər və nəticədə də düzgün istiqamətə yönəlmiş olmaz. Quran elmləri də qeyd etdiyimiz kimi belədir. Əgər biz Quran haqqında düzgün məlumatımız olmasa, Quran elmləri haqqında düzgün bilgimiz olmasa, Qurana cahil olsaq, qarşı tərəf bizi hər bir istiqamətə yönəldə bilər. Xüsusən də dövrümüzdə bu daha geniş yayılıb. Görürük ki, hər kəs Qurandan danışır. Yəni Quran sahəsində elmi olan, Quran sahəsində elmi olmayan, yarımçıq elmi olan, yəni hər kəs görür ki, Quran haqqında danışır və hər hansısa bir ayəni yanlış izah eləyir və yanlış təfsir eləyir və bunu cəmiyyətə yayır. Və cəmiyyətdə də nəticədə nə meydana gəlir? Quran haqqında müxtəlif fikirlər meydana gəlir, ixtilaflar əmələ gəlir və elə deyək də, düzgün bir istiqamətə yönəlmiş bir cəmiyyət olmur. Hərə bir fikirdə olur. Ona görə mütləqdir ki, biz Quran elmlərini bilək və Quran elmlərinə yiyələnək.